Hər kəsə salam. Bugünlər sizə WhatsApp Plus-dan, digər WhatsApp Plus-a, digər mod WhatsApp-ları necə keçid edirlər, nüsxə, mesajlar qalmaq şərti ilə onu başa salacaq. Deməli, istifadə elədiyimiz WhatsApp-a daxil oluruq. Sağda, yuxarıda 3 nöqtə, ayarlar, söhbətlər və aşağıda görürsünüz mü, söhbət yedəyi var. Buna klik edirik, nüsxə alır. Daha sonra geri çıxırıq. Daha doğrusu bunu kayan pəncərəyə alırıq ya WhatsApp-ı iki pəncərəyə alırıq. İstifadə elədiyimiz, keçid edəcəyimiz WhatsApp-a. Çünki bildiyiniz kimi Azərbaycan nömrələrində WhatsApp onay kodu, nömrə kodunu, təsdiq kodunu göndərmir. Bizə məcbur olaraq daxili koddan istifadə etməliyik. Deməli, istifadə keçid edəcəyimiz WhatsApp-ın tətbiq məlumatına daxil oluruq. Biz YM WhatsApp-a keçid edəcəyik videoda. Sağda yuxarıda i ikonu. Gördüyünüz kimi burada com.ym WhatsApp yazılıb. Bunu kopyalayırıq. Fayl idarəçisinə giririk. İstədiyiniz fayl idarəçisi ola bilər, fərqi yoxdur. Mən sadəcə videoda Meta Manager istifadə edəcəm. Android qovluğuna daxil oluruq. Media qovluğu. Burada gördüyünüz kimi biz videonun başlığında dediyim kimi GB WhatsApp istifadə edirik. Bunun üstünə klik edirik. Adını dəyişirik. Kopyaladığımız YM WhatsApp-ı yazırıq və buna daxil oluruq YM-yə. Burada GB yazıq. Bu GB-ni də silirik. YM yazırıq. Və daha sonra geri çıxırıq. Daxil olaq YM-yə. İcazələri veririk. Nömrəmizi yazırıq. Evet. Və gördüyünüz kimi sağ yuxarıda təsdiq kodu gəldi. Bunu yazırıq. İcazə veririk. Gördüyünüz kimi yedəyi axtardı və tapdı. 22 dəqiqə əvvəl mən yedək almışdım. Gördüyünüz kimi 4 GB-a yaxın yedək var idi. İndi geri yükləyə klik edirik. Və gördüyünüz kimi 10.000-ə yaxın mesajlarımız geri qaytarıldı. İləri vururuq. İləri. Sonra gördüyünüz kimi bəzi mesajlarımız, daha doğrusu bütün mesajlarımız geri gəldi. Məsəl üçün məsəl üçün gördüyünüz kimi 30 oktyabrın mesajları gəlibdi. Trendyol'un endirim 40 olan kodlarıdır falan filan, bunlar təbii ki bitib vaxtları. Və gördüyünüz kimi media şəkil daxil geri gəlib. İzlədiyiniz üçün təşəkkürlər. Nömrələr kimdə göstərilmişsə videonun axırı kimi izləyin. Deməli, giririk hesablar və eşitləmə. Burada sizdə fərqi yoxdur, eşitləyə vurursunuz WhatsApp-da. Bir də eşitləyə vururuz. Və burada şimdi eşitlə var. Bir də bura giriş edirik. Şimdi eşitlə. Və bir də aha. Bir də bunu açıq qoyuruq. Bir neçə saniyə ala bilər bu.